Salam hörmətli izləyicilər, Yeni Günəşli qəsəbəsi AB massivi 9 mərtəbəli Kiyev layihəli binanın 5-ci mərtəbəsində qanuni 2 otaqlı təmirli mənzili təqdim edirəm. Qonaq otağındayıq. Otağın baş tərəfində qapalı bağlı eyvan sahəsi var. Mənzilin sənədi çıxarışdır, yəni kupça ipotekaya yararlıdır. Orta blokda yerləşir, yelçəkən layihəlidir. Binanın hər iki istiqamətində mənzilin baxışı var. Giriş qapısıdır, dəhlizidir. Giriş qapısından sol istiqamətdə yataq otağı yerləşir. İstilik sistemi mərkəzi istilikdir, qaz, su, işıq. Mənzil daxilində fasiləsizdir. Bina yenidən restavrasiya olunub, blokları abadlaşdırılıb. Sanuzel qovşaqları ayrı-ayrılıqda yerləşir. Hamam otağıdır, təmirlidir. Sanitar qovşağıdır, eyni ilə təmirlidir. Bura isə layihədə nəzərdə tutulmuş saxlanış hissəsidir. Ətrafda məktəb, bağça, bütün növ yaşayış obyektləri mövcuddur. Bura mənzilin mətbəx hissəsidir. Mətbəxlə eyvan ara kəsməsi götürülüb, mətbəxin sahəsi genişləndirilib. Əlavə olaraq mətbəxdən qapalı bağlı eyvana giriş-çıxış var. Mənzil boş mənzildir. Alqı-satqı günü açarlar yeni sahibinə təhvil veriləcək. Bir daha məlumatları qeyd edim. Mənzil yerləşir 9 mərtəbəli binanın 5-ci mərtəbəsində. Qanuni 2 otaqlıdır. Kiyev layihəlidir, sənədi çıxarışdır, yəni kupça. Mənzil 140 min manata təklif olunur.